Salyanda da 48 yaşlı qadını maşın vurub. Hadisə Ələt-Astara magistral yolunun rayonun Şorsulu kənd ərazisindən keçən hissəsində qeydə alınıb. Belə ki, kənd sakini Südabə Abışova yolu keçmək istəyən zaman Mercedes markalı mini avtomobili ilə vurulub. Sürücü müxtəlif dərəcəli bədən xəsarətləri alan qadını Salyan mərkəzi rayon xəstəxanasına çatdırıb. Qəzanın səbəbləri isə araşdırılır.